Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Salam əziz tamaşaçılar, sizi Vilayət TV kanalının İslam təvabəti proqramında xoş gördük. İslam təvabəti haqqında olan Əhləbeytdən, peyğəmbərlərdən, imamlardan bizə yetişən hədisləri sizlərə oxuyurduq. Gözəl bir hədis oxunuldu keçən söhbətimizdə. O da bundan ibarət idi. Qeyd olundu ki, Əl-Himyatü Rəsu'u d-dəva və ləmi'ədu baytud-da pəhris saxlamaqlıq sağlamlığın zirvəsidir. Və ləmi'ədu baytud-da amma insanın mədəsi isə insanın bətni isə baytud-da xəstəliklərin evidir. Bu o məna ayədir ki, insan hər nə yesə Ondan sonra bəlli olacaq ki bu insan sağlam qalacaq yoxsa xəstələnəcək. Bəs yediyimizə diqqət yetirməliyik, fikir verməliyik. Fəryan durul insano ila taami Quran ayəsidir. İnsan yemək yeyərkən öz yeməyinə diqqət yetirməlidir. Ki, nə yeyir? O yediyi sağlamdımı? Halaldımı? Haramdımı? Təbii đi mi? Yoxsa sənaye inqilabından sonra bizim bir çox qidalarımızı kimyəvi maddələrlə dəyiştdirdilər. Bizim meyvə tərəvəzlərimizi kimyəvi gübrələrlə böyüttdülər və bizə çatdırdılar, onlardan yeyirik. Bəs insan nə qədər təbii məyldərdən yesə, ki, insanın fitrəti ilə uyğun gəlir? bu insanın xəstəliyi az olacaq və o insan sağlamlığa tərəf gedəcək və ömrü də uzun olacaq. Qeyd olunur ki, ləu annan-nās aqallū min şurbil-mā'i lastaqāmat abdānuhum. Keçən söhbətimizdə qeyd olundu ki, insan yemək yeyərkən mədəsinin bir hissəsi yemək yeməliyə, o biri hissəsi isə içməkliyə ixtisas tapmalıdır. Amma su içməyin özü də gərək müəyyən miqdarda olsun. Amma indiki zamanda bəziləri qayıdıb deyirlər ki, məsələnçin yay fəslində insan gərəkdir ki, 7-8 stakan su içsin. Yəni neçə litr su qəbul etməlidir ta bədəni sağlam qalsın. Halbuki bu İslam tibbinin əleyhinə olan bir sözdü. Hədislərdə qeyd olunur. Ta o zaman acan ki, bədənin su istədisən su içginə. Əgər bədəninin suya ehtiyacı olmadısa, su içməliyə ehtiyacın sənin yoxdur. İnsanın məzacına görə təbiətləri fərqlidir. Bir insan səfravi bir məzacdadır. Mümkündür ki, suya çox ehtiyacı olsun. Amma bir insan bəlğəmi və dəm olan bir məzacdadır və suya az ehtiyacı olsun. Mövcud isti fasıllarda, yay faslında belə bu kimi insanlar az su içsinlər, mümkün deyil gün ərzində su içməsin belə. Biz nədən o insanları məcbur etməliyik ki, gün ərzində sən gərəkdir ki, neçə stakan su qəbul edəsən. Gərəkdir ki, gün ərzində neçə litr su içəsən. Bunlar hamısı İslam tibbinin əleyhinə olan sözlərdir. La'in-nanas aqallu min yushrub bil-ma'i əgər insanda Su içməyənlərin azadsalar, lastəqamat abdanuhum. Onların bədənləri qudretli olar, onların taqətləri çoxalar iş üçün. Budur ki, biz İslam dünyasında buyurulur ki, insan o təbibinə də fikir verməlidir. Öz sağlamlığı üçün o alan resepti kimdən almalıdır? Hansı həkim və hansı təbibdən almalıdır? o təbib ki Allahın tanıyır. O həkim və o təbib ki İslamın dininin tibb haqqında olan məsələlərindən xəbəri vardı. Budur ki İmam Sadiq əleyhissalam bizə əvvəl günlərdə gözəl bir hədis oxuduq. Onu bir daha oxumaq istəyirəm. İndi bir neçə söhbətlər ki, hədislər ki oxunmuşuq. Bu neçə zamanlar keçib. Ondan sonra mən bu hədisi oxusam Daha çox bu hədisin gözəlliyin dərk edərsiniz. İmam Sadi (aleyhissalam) buyurur ki: "La yastaghni ahlu kulli baladin an thalatha. Yufza'u ilayhim fi amri dunyahum va axiratihim." İmam Sadi (aleyhissalam) buyurur ki: "La yastaghni bi niyaz olmaz ahlu kulli baladin. Hər bir ümmətin Hər bir şəhərin, hər bir diyarın insanları ən salasa üç şeydən gərək onlarda olsun. Əgər o üç şey olmasa onlarda nə baş verəcək? Fe in adimu zalika qanun həmca. Hər cür mürzd baş verəcək. Çaxnaşma olacaq insanlar arasında. O üç şey nədir? Ki, İmam Sadiq əleyhissalam bu qədər əhəmmiyyətlə bizlərə çatdırmaq istəyir. Buyururcu o həmən diyarın, o həmən ümmətin fəqihun alimun vərəun. O həmən ümmətin bir fəqiyi olmalıdır. Bir alimi olmalıdır ki, vərəli və təqvalıdır. İkinci o ümmətin əmirun xeyrun muta bir sərkərdəsi olmalıdır ki, insanlar ondan itaat etsinlər. 2. əgər bunlar olmasa hər cümərc olacaq, çaxnaşma olacaq. 3-cü nədir? Buyurulur, İmam Sadəhsan buyurur: "Təbibun basirun sıqatun". O həman ümmətin, o həman diyarın bir təbibi olmalıdır. Bir həkimi olmalıdır ki, o həkim bəsirətli olmalıdır. Siga olmalıdı insanlar ona etimad etməlidilər, güvənməlidilər o həmin təbibə. Bu kimi bir insan bir təbib olmalıdı ki, insanlar sağlamlıqları üçün resepti o həmin həkimdən almalıdılar. Bu qədər əhəmiyyətli idi insan üçün. İnsan hansı həkimdən necə istifadə etməlidib və hansı həkimin sözünə qulaq asmalıdı? Bu barədə yenə də bir neçə hədis inşallah bu günləri oxuyacağam sizin xidmətinizə. Qeyd olunur ki, insan yeməyinə fikir verməlidir. Və biz artıq neçə cəlisədir ki, neçə söhbətdir ki, söhbətimizi qabağa aparır o da nəydən ibarətdir? Yemək yeməlikdən, yeməyi necə yeməliyik, hansı qidalardan istifadə etməliyik. Hətta Onun zamanın da ehlibeyt bizə çattdırdı ki, səhər vaxtı, axşam vaxtı ən çox yeməyimizə fikir verməliyik. Amma yemək yerkən də qeyd olundu ki, yeməyi də az qəbul etməliyik. Bu, bu barədə də bir çox hədislərə işarə olundu. Başqa bir hədis İmam Peyğəmbər sallallahu ələyhissalatu vesselam buyurur: "Mən qalla tu'muhu sahha badan". Əgər bir insanın yeməyi azalsa, mən qəllə azatsa bir insan yeməyin səhhə bədənu, o insanın bədəni səhihətli olar, sağlam qalar. Və səfa qəlbuhu, o insanın ürəyi səfalı olar. Və mən kəthra to'muhu saqma bədənu. Və əgər o insanın, o bəndənin Yemeyi çox alsa, mədəsini doldursa, saquma badanu o insana xəstəlik üz verər və qasa qalbuhu o insanın ürəyi qəsavət bağlayar. <coughs> Başqa bir hikmətli söz kimdən? Luqmanə Həkim əleyhissalamdan buyurur: "İza qalla tu'matul mar'i aşa tavila." Əgər bir insan isteyir ömrü uzun olsun yeməyin azadmalıdır idaqalla əgər azatsa tu'matul mər'i əgər bir insan yeməyin azatsa aşə təvilən yaşayacaq təvil yəni uzun uzun ömür sürəcəy o insan əgər az yesə amma ki biz bəzən səhv başa düşürük elə biri çox yesək ömrümüz uzun olacaq xeyr az yeməyli insanın ömrü uzaldı. Başqa bir hədisdə buyurulur: İmam Əli əleyhissalam: "Mən qəlla əkluhu safa fikruhu". Əgər bir insanın yeməyi azalsa, fikri saflaşacaq, yaxşı fikirləşəcək, sağlam fikirləşəcək. Peyğəmbər sallallahu alayhi və sallam başqa bir hədisdə buyurur: "İza aqallar rajul" atuma mulia jawfuhu nura agar bir bəndənin bir insanın yeməyi azalsa Allah təala mulia jawfuhu nura Allah təala o insanın bəhtinin o insanın vücudun öz nuruna gər gedəcək bu qədər əhəmiyyətlidir insan aciyəsə və buyurur İmam Əli alayhissalam qillatul əkli yamna Kəsiran min a'lalil cismi, əgər bir insan az yesə, o insanın bədənində olan bir çox xəstəliklər belə aradan gedəcək. Odur ki, Əhləbeytimiz bizə yeməyin nə qədər olmasında çatdırdılar. Bəs biz bir neçə şeyi bu günləri qeyd elədik. Mən xülasə olaraq Bulara sizin xidmətinizə çatdırıram ki, bizim o bəhsimiz və söhbətimiz əvvəli yaddan çıxmasın. Biz İslam tibbi haqqında söhbətimiz elə bir məqama yetişdi ki, qeyd olundu insan tayyibattan yeməlidir. Bir çox şeyləri Allah Tala bizim üçün halal edibdi, amma o halalların arasından da ayırıp deyib ki, onlar ki sənin üçün təyyibdir o təyyiblərdən yeyinən təyyibatdan yeyinən xabisatdan yeməgənən təyyibat nə olan şeydi qeyd olundu ki o şeylərdi ki insanın fitrəti ilə uyğun gəlir insanın fitrəti ilə düz gəlir və o təbii məhsullar idi qeyd olundu insan yemək yeyərkən təbii məhsullardan istifadə etməlidir çay içərkən təbii məhsullardan adi bir dənə almanı heyvanı öz fəslində alıb onu qurudub onun çayın dəmləyi ip dəmləyib içsə bir çox xəstəliklər insanın aradan aparır. Amma indiki çaylar ki kimyəvi maddələrlə qarışıbdı onu içməkli bir çox xəstəliklər insana gətirir və onlardan ən əhəmiyyətli və ən böyüyü budur ki insan qan azlığına düçar olur. Başpidənə biz çayımıza diqqət yetirməyiliklə bir çox xəstəlikləri kənara qoyuruq. Və keçən söhbətlərimizdə qeyd olundu, insan əgər yediyi çörəyinə belə diqqət yetirsə, o çörəy ki, o çörəydə səbus vardı. O çörəydə o həmen kəpəklik onun içərisində vardı onlardan istifadə etsə nə qədər insan üçün sağ, sağ insan üçün gözəldir və insanın öz sağlamlığını əldə edir. Çörək haqqında İmam Sadiq əleyhissalamdan gözəl bir hədis var. Bunu oxuyum, bugünkü söhbətimizi də tamamlayım. Bir şəxs gəldi İmam Sadiq əleyhissalamın huzuruna. Buyurdu: "Ağacan, nədən olur ki, biz bir çox qidaları, bir çox istədiyimiz şeyləri, məsələn, cin Bir meyvəni istəyirik, alma əl atıb ağacdan dəri yiyirik. Heyva əl atıb ağacdan dəri yiyirik. Ya hansısa bir tərəvəzdir, məsələn, onu dəririk və rahatcasına istifadə edirik. Çox rahatlıqla əldə edirik. Amma bir dənə bizim ki, ən gözəl qidalarımızdan bir gün ərzində ki, hər gün ondan istifadə etməli, o da çörəyi idi, amma onun prosesi və onun bizim əldə olması çox belə uzun çəkir. Sən hesab etdin ki, arpadır və ya buğdadır, onun müəyyən bir fəsildə əkirsə. Onu əkdikdən sonra zaman keçir, onu gözləyirsə. Qeyd olunur, 1 ayda 6 qarış, 6 ayda 1 qarış. O böyüdü, böyüdükdən sonra sən gedib onu Fiçirsən, piçlikdən sonra o buğdanı təmizləyirsən. Sonra aparırsan dəyirmana, üydürsən, çəkirsən. Sonra gəlib o un vəziyyəti aldıqdan sonra onu xəmir formasında yoğurursan. Sonra təndir hazırlayırsan. Onu o təndirdə bişirirsən və təndirdə bişirdikdən sonra onu sən istifadə edirsən. Bir dənə çörək ki, bu qədər çətinliklə əldə olur, insan Onu bu əhəmmiyyətlə hazırlayıb gəlib gün ərzində istifadə etməlidir. Nədən bu qədər çətin? İmam Sadiq əleyhissəlamə bu sualı verir o həmin şəxs. İmam Sadiq əleyhissəlam buyurur ki, bu ona görədir ki, heç olmasa insan gün ərzində başı bu kimi işlərə qarşıb günaha tərəf az getsin. Amma bu günkü günləri görsən ki, biz insanlar Hətta çörəyi belə özümüz bişirmirik. Hədisdə var ki, əgər bir insan çörəyin özü öz evində bişirsə, heç bir zaman o insan casıb olmaz, fəqirliyə tərəf getməz bir insan öz çörəyin öz evində bişirsə. Amma bu gün elə bir zaman gəlib ki, bu sənaye inqilab baş verdikdən sonra bir çox şeyi biz özümüz bişirmirik, onları hamısının hazırını alırıq. Amma onun tərkibində nələr vardı, ona da diqqətimiz yoxdur. Addı bir dənə bir unun tərkibinə indiki zamanda nə qədər dərmanlar vururlar. Mən soruşduğumdan buyururdu ki, bir şəxsin yanına getdim ki, çörəyiçi idi, deyirdi ki, mən son zamanlar çörəyi, xəmiri yoğurduqdan sonra o çörə, o xəmirə ki, əl vururam. Bel afaratlarla ki onu bişiririk, mənim əlimdə bir çox xəstəliklər əmələ gəlibdi. Halbuki keçmişdə belə deyildi. Nədən buyurur mən soruşdum, gördüm ki o unun içərinə belə bir çox dərmanları vururlar ki, məsələnsin insanlar sağalsın və sağlamlığını əldə etsin. Amma halbuki insanlar xəstəliyə tərəf gedirlər. Bəs bu qədər biz fəlyandıril insanı ilə taam edirik. İnsan yeməyinə fikir verməlidir. Diqqət yetirməlidir. Sən əgər o aldığın unu bilsən hardan alırsan və necə əldə olur və onun və o unu sən özün bişirərək çörək vasitəsi, çörək halına salıb onu yesən daha çox sənin üçün xeyirli olar. Daha çox sənin üçün faydalı olar və hətta mənəvi cəhətdən də xeyri çoxdur. Allah təala hədislərdə var ki, İnsan öz çörəyin özü bişirsə, onun rızq və ruzusuna Allah Taala öz bərəkətini verər. Bu qədər əhəmiyyətlidir. Amma təəssüflər olsun, indiki zamanda biz başımızı başqa-başqa işlərə qarışdırdığına görə qidalarımızı özümüz əldə etmirik. Hətta yeməyimizin özün də bəzən şəhər yerlərində gedib başqa yerlərdən alırıq. O aldığımız yerdə də heç bəlli deyil o insan onu necə bişirib Həzə təmizliklə onu bişiribdi və bizim əlimizə çatdırıbdi. Budur ki, İslam dünyasında buna görə biz çox əhəmiyyət verək. Bizim demək olar ki, İslam tibbində olan müqəddiməvi sözlərimiz tamamlandı. İnşallah gələn söhbətlərimizdə artıq bir az təxəssüsü olaraq e, bəzi xəstəlikləri deyib onların dərmanı bə müalicə usulları haqqında söhbətlərimiz olacaq və ya bəzi qidalarımız, bəzi meyvələrimiz, bəzi tərəvəzlərimiz ki, bəzi xəstəlikləri bizdən uzaq edir, onlara işarələrimiz bundan sonra çox olacaq. Bu günə qədər etdiyimiz bu söhbətlər İslam tibbində olan müqəddimələr idi və bu barədə o müqəddimatı sizlərə çatdırdıq, inşallah. Gələn verilişlərdə İslam tibbin təxəssüsü olaraq xəstəlikləri bir-bir araşdırıb onların müalicə üsulların sizlərə çatdıracağı inşallah Allahın köməyi ilə. Vəsallamun aleykum və rahmetullahı və bərəkatu.